Biz müharibənin il dönümü yaxınlaşdıqda vəziyyətin daha da şiddətlənəcəyinin anonslarını eşidirik. Az bir müddət qalıb Rusiya-Ukrayna müharibəsinin il dönümünə və 10 gün qalmış bir müddətdə Kreml Ukraynanın cənub və şərqində intensiv olaraq əməliyyatlara start verib. Üstəlik Rusiya məxsus olan hərbi təyyarələr NATO hava məkanını yenidən pozub. Qərb isə buna cavab olaraq Kiyevi qırıcı təyyarələrlə təmin etməyi düşünür. Meydanda vəziyyət hansı formada dəyişəcək bu qırıcı təyyarələrindən sonra? İzləyək. Rusiya Ukraynanın Donetsk bölgəsindəki cəbhə xətlərini və şəhərlərə zərbələr endirməyə davam edir. Rus ordusunun əsas hədəfi isə hələ də Baxmutdur. Bu barədə Reuters agentliyi məlumat yayıb. Bildirilib ki, rəsmi Moskva Baxmutun şimalındakı ərazilərdə güclü hücum əməliyyatları keçirir. Sözgedən ərazidəki əməliyyatları isə Wagner qrupu rəhbərliyi edir. Hərbi təşkilat son 3 gündə müəyyən nəticələr də əldə edə bilib. Bundan əlavə Ukrayna prezidentinin ofisi də gündəlik hesabatında Baxmutun şimalında vəziyyətin ağır olduğunu bildirib. Bu arada Rusiya hərbi hava qüvvələrinə məxsus 2 Su-27 qırıcısı və 1 İl-20M elektron kəşfiyyat təyyarəsi Polşanın hava məkanını pozub. Reuters agentliyinin yayımladığı məlumata əsasən, Niderland hərbi hava qüvvələrinə məxsus 2 F-35 qırıcısı Polşa səmasında Rusiyaya məxsus 3 hərbi təyyarədən ibarət qrupun qarşısını alıb. Bundan əlavə Norveç kəşfiyyat xidməti Rusiyanın şimal donanmasının taktiki nüvə silahı ilə ilk dəfə dənizə çıxdığını açıqlayıb. Xidmət qeyd edib ki, Sovet dövründə bu mütəmadi olaraq baş versə də soyuq müharibə başa çatdıqdan sonra bu kimi hallara son qoydu. Qərbin Ukraynaya silah yardımı da davam edəcək. Financial Times nəşri öz mənbələrinə istinadən bildirib ki, Birləşmiş Ştatlar Ukraynanı daha təkmil hava qüvvəsi ilə təmin edəcək. Bundan əlavə, Brüsseldə keçirilən NATO-ya üzv ölkələrin müdafiə nazirlərinin növbəti iclasında Kiyevin qırıcı təyyarələrlə təmin olunması məsələsi də müzakirə olunacaq. Belarusla bağlı verilən açıqlamalar da ürək açan deyil. Fransa və Kanadanın hakimiyyət orqanları öz vətəndaşlarını Belarusu tərk etməyə və bu ölkəyə səfərlərdən çəkinməyə çağırıb. Fransa Xarici İşlər Nazirliyi bunun üçün Litva, Latviya və Polşa ilə sərhədlərdə açıq keçidlərdən istifadə etməyi tövsiyə edib. Kanada isə səyahətçilər üçün rəsmi saytında Belarusun risk səviyyəsini maksimuma qaldırıb. Bu addımların hansı əsaslarla atıldığı isə bilinmir.